Bundan sonra müharibə və 20 yanvar əlillərinə, birinci dərəcə əlilliyi olan şəxslərə prezident təqaüdünün təyinatı elektron qaydada aparılacaq. Bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Kərimov keçirilən mətbuat konfransında məlumat verib. Nazir müavini vurğulayıb ki, bu elektron sistemlər ildə təqribən 3000-dən çox şəxsi əhatə edəcək. Vətəndaşa SMS-lə bildiriş gələcək. Eyni zamanda alt sistem özü avtomatik olaraq bank sifarişini də edəcək ki, vətəndaşın adına kartlar sifariş olunsun. 15 gündən sonra vətəndaş artıq rahat bir şəkildə banka yaxınlaşaraq öz təqaüdünü əldə edə biləcək. Nazir müavininin sözlərinə görə, ötən həftədən etibarən müxtəlif xidmətlər üzrə vətəndaşlara verilən elektron arayışların sayı da 8-ə çatdırılıb. İlin sonuna kimi bu rəqəmin 15 olması planlaşdırılır. Vətəndaşlar müavinat, təqaüd, pensiya, maddi yardım, sonra bir dəfəlik ödəmələr, avtomobillə təmin olmaya dair artıq özləri fərdi hesablar yaradaraq internet üzərindən özləri elektron arayış növünü seçəcəklər, onu formalaşdıracaqlar. Hətta onlar müddətlərini belə seçə bilərlər və arayış hazır olandan sonra onu vətəndaş rahat bir şəkildə çap edə bilər, hansı quruma təqdim edə bilər. Digər tərəfdən sistem ona icazə verəcək ki, alt sistemləri inteqrasiyası vasitəsilə digər qurumlara da çap etmədən, həmin quruma getmədən elektron sistem üzərindən göndərə biləcək. Gələn il isə vətəndaşlara əlavə olaraq daha 15 arayışın elektron formada verilməsi nəzərdə tutulub. Say 30-a çatdıqdan sonra il ərzində təxminən 1,5 milyon insan bundan faydalanmış olacaq.